Azərbaycanın milli güləş növü tarixi çox qədimdir. Güləşimiz bütün dünya güləş növlərindən fərqlidir. Həm güləşçilərin hazırlaşması, qızışdırıcı hərəkətləri musiqi sədalar altında və güləşmənin özü də musiqi sədalar altında keçirilir. Deməli, Azərbaycanın milli güləş növü zorxana və pəhlivan güləşi idman növləri xalq tərəfindən çox sevilir və Azərbaycanın bütün dövrlərdə, tarixən, bütün tədbirlərdə, bayramlarda, kütləvi idman bayramlarında nümayiş etdirilib və xalq tərəfindən çox yüksək qiymətləndirilib və milli ruha inkişafına səbəb olub. Zorxana idman növü Azərbaycanın qədim idman növlərindəndir. Zorxana idman növü, yəni zorxana nə deməkdir? Zor, güclü deməkdir, xana, məkan deməkdir. Və indi siz gördüyünüz müasir trenajor zalları var. Bak, trenajor zallarında gəlib orada məşqlər edirlər, fiziki hazırlıq keçirlər, ümumi fiziki hazırlıq, xüsusi fiziki hazırlıq keçirlər. Zorxana idman növü də elə bilin ki, bax, keçmişdə belə bir məkan adlanırdı. Zor, deməli güc, xana, məkan. Zorxana pəhlivan güləşinin tarixi çox uzun illərə, qədim vaxtlara gedir, çıxıb. Neçə yüz il bundan qabaq yaranıb Azərbaycanda, əsasən Gəncədən başlayıb, çoxlu adlı-sanlı pəhlivanlar çıxıb ortalığa, dünya yarışlarına çıxan pəhlivanlar olub bu növ üzrə. Bu idman növünün əsasən bir növ əsgərlərin güclü, hazırlıqlı, döyüşü hazır vəziyyətə gətirilməsindən ötəri düşünülmüş bir növdir. Yəni, bax, o sənçlər var, sənç ağır, onlar qalxanları təsvir eləyir. Millər var, bu millərlə inkişaf qolları, qol əzəllərinin, bədənin əzəllərinin möhkəmlənməsi, güclənməsi rolunu oynayır bunlar hamısı. Məqsəd budur ki, bu növdə sağlam, güclü gənclər yetişsin, orduda bunlar yaxşı, hazırlıqlı vəziyyətdə olsunlar. Misal üçün, Şah İsmayıl Xətainin devrində gördüyümüz alətlər var ha. Bu alətlərlə o vaxtları Şah İsmayıl Xətai öz qoşunla məşq prosesi aparırmış. Bütün bu alətlər döyüş alətlərinə oxşayır. Qılınca, qalxana oxşayır, oxa oxşayır. Bu alətlərə fikir verirsiniz. Onların fərqi nədir? Döyüş alətlərindən bunlar 3-4 kilo, 5 kilo mesela fərqlənirdilər. Niyə? Məşq prosesindəki bunlar ki, döyüş alətlərinə, oxşar alətlərinə hərəkət edirdilər. Döyüş vaxtı bunlar üçün deməli, yüngül nəticə verə bilirdi, yüngül hərəkət edə bilirdilər. Və fikir verirsiniz, bu hərəkətlər hamısı. Şah İsmayıl bütün qoşunlarını həmin hərəkətlərlə, həmin alətlərlə məşq prosesi edib, deməli, məşq elətdirirdi. Və döyüş vaxtı onlar, pəhlivanlar çıxırdılar, vuruşurdular, döyüşürdülər, qələbə də qazanırdılar. Gördüyünüz bu alətin adı şino alətidir. Bunun üzərində indiki dildə deyilsə jimə oxşar hərəkətlər icra olunur. Bu da komanda qrup hərəkətlərində istifadə olunan alətdir. Üzərində sinxron, mürəkkəb hərəkətlər icra olunur ki, onu da hakimlər öz yerində sinxron icra olunarsa xalla qiymətləndirirlər. Bu alətin adı mil alətidir. Zorxana yarışlarında komanda qrup hərəkətləri zamanı istifadə olunur. Çəkisi 3-4 kilo olur. Bunlarla sinxron hərəkətlər icra olunur. Çoxlu sayda maraqlı hərəkətləri var. Bizim ən maraqlı alətlərdən biri də mil səngin alətidir. Gördüyünüz bu alətdir. Ağır millər kimi tərcümə olunur bizim dilimizə. Qədimdə qılıncın, əmudun məşqi olub, əsgərlərin fiziki hazırlığında istifadə olunubdur. Bu alət fərdi növlərə aiddir zorxanada. Çəkisi 15 kilodur, cütü 30 kilo. Yarışlarda 3 dəqiqə ərzində daha gözəl və daha çox texnikalı eləyən idmançı qalib gəlir. Bu gördüyünüz alət isə kəppadə adlanır. Yarışlarda 16 kilodan istifadə olunur. 2 dəqiqə ərzində 117 cüt idmançılar etməlidir. Bu qədimdə oxun kamanın məşqi olub, yəni əsgərlər bununla məşq edib öz fiziki hazırlıqlarını oxatmaq üçün artırıblar. Bu alətin adı isə səng alətidir. Gördüyünüz kimi qalxana bənzəyir. Keçmişdə qalxanın məşqi olub, əsgərlərin yenə də döyüş hazırlığı üçün istifadə olunubdur.
Hal-hazırda böyüklər arasında keçirilən yarışlarda çəkisi biri 30 kilodur, cütü 60 kilogram. 8 dəqiqə ərzində, əlbəttə əgər gücü çatarsa, idmansı 72 cüt eləməlidir. Ən yaxşı hal toplayan texniki, yaxşı yerinə yetirən hərəkətləri idmansı qalib gəlir. Zorxananın meydanı olurdu, deməli 10 metrənin 10 metrənsinə və dərinliyi də olurdu onun 1 metrə. İdmançılar oraya girirdilər, orada deməli fiziki hərəkətlər edirdilər, putlarla hərəkətlər edirdilər, millərlə hərəkətlər edirdilər və sonra da onlar qurşaq tuturdular, pəhlivan qurşağı tuturdular. Ümumiyyətlə, zorxananın məşq prosesi musiqi sədaları altında keçib. Cəngi musiqi sədası altında keçib, nağara musiqi sədası altında keçib. Özü çox vaxtı çalışırlar zorxana ocaqlarını çaya yaxın, suya yaxın eləsinlər. Məşq prosesi qutarandan sonra pəhlivanlar gedib orada yuyunurdular, çimirdilər və sonra dincəlirdilər. Bax, bizim qədim idman növümüz, zorxana idman növümüz burada əmələ gəlir. Və bizim o idman növü qanımıza yeriyib. İnqilabdan əvvəl Azərbaycanın bölgələrində Lənkəran, Naxçıvan, Şəki, Zaqatala bölgəsində, Səliyan bölgəsində, Bakının özündə zorxana ocaqları olub. Və deyərsiniz ki, hanı pes bu ocaqlar? O vaxtları Çar hökuməti gənclər bir yerə yığışanda çəkinilmiş, qorxulmuş ki, onlar girər bir yerə yığışarlar və hansı-hansı bir inqilabı söhbət edirlər. Ona görə bütün regionlarda bu zorxanaları bağladık. Neçə yüz illər bundan əvvəl meydana çıxan bu zorxana pəhlivan güləşi növü 30 ilə yaxındır, inkişafdadır, bir çox nailiyyətlər olub. Bugünlərində bu növ inkişaf eləyir. Bizim Azərbaycan Milli İdman Növləri Assosiasiyasının prezidenti, Milli Olimpiya Komitəsinin üzvü, Azərbaycanın əməkdar idman xadimi Professor Xanlar Qurbanovun təşəbbüsü ilə yenidən bu növə qayıdılıb, öz inkişaf tarixini axır bu 20-25 ildə davam elətdirib. Assosiasiya böyüməkdə olan gənc nəslin fiziki hazırlığını təmin etmək, onların əməyə və ölkənin müdafiəsinə hazır olmaları naminə Təhsil Nazirliyi qarşısında Milli Güləşin Ümumtəhsil Məktəblərin Bədən Tərbiyəsi proqramına saldırılması Zorxana və Pəhlivan Güləşinin Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında fən kimi tədris olunması nail olunub. Bizim üçün gözəl bir haldır ki, 2017-ci ildə Bakıda keçirilən İslam Həmrəyli oyunlarında Zorxana idmanımız proqrama düşmüşdü və bizim yığma komandamız Ümum komanda hesabında ikinci, fərdi növlərdə gümüş və qızıl medallara layiq görüldülər. Mən özüm də iki gümüş, bürünc medal qazandım. Hal-hazırda gənclərin marağı bu idman növünə çox yaxşıdır. Xüsusən də İslam oyunlarından sonra gənclərdə maraq artmışdır və onlar çoxlu sayda müraciət edirlər bizim idman növü ilə məşğul olsunlar. İstəyirəm ki, milli güləşimiz Zorxana və Pəhlivan güləşi inkişaf eləsin. Bu bizim çünki qədim dövrlərdən gələn güləşimizdir. Bu bizim daim bu qürur mənbəyimizdir. Biz onu daim inkişaf elətdirib ruh yüksəkliyi ilə qabağa getməliyik. Milli güləş Zorxana və Pəhlivan güləşinin UNESCO-nun bəşəriyyətin qeyri maddi mədəni irsinin siyahısına daxil edilməsini dəstəkləyir və UNESCO-dan bu təşəbbüsü razılıq verilməsini xahiş edirik.